إذا كنت تريد أن تكون على مذهب السلف تعلم مذهب السلف. بسم الله الرحمن الرحيم والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد. İlk önce her birinizi Allah'ın salamına salamlayıram. Selamu aleyküm, rahmatullah, barakatuhu. Və bu məclisə səbəb olan qardaşlara təşəkkür edirəm. Allah Azza və Cəllə onlara bərəkət versin. Bugünkü mövzumuz Bəqərə surəsinin 49-cu və 50-ci ayələri haqqında olacaqdır. Allah Azza və Cəllə Fironun Bənu İsrailə verdiyi zülümlər haqqında danışır. Halbuki o gün bu gündür, yəni Məhərrəm ayının onudur. Fironun adı Valid ibn Musab'dır. Valid ibn Musab. Fron bir tituldur. Yani kim orada rəhbər olurmuşsa, yani ona həmin o ad verilmiş, Fron adı verilmiş. Necə ki, Sasanilərdə, Farslarda Kisra olur, Rumlarda Sezar olur. Beləcə, Misirlilərdə də başçı Fron olurmuş. Onun əsl adı Valid ibn Musab olur. Və Valid ibn Musab 400 il yaşayır. 400 il yaşayır. Və Bənu İsrailə olmazın zülümlərin verir. Və Fron bir gün yatır, yuxusunda görür ki, Qüdüsdən bir od çıxır və gəlib Misirdə olan bütün qiptiləri yandırır, bütün qiptiləri məhv eləyir. Və Fron bu yuxusun kahinlərə danışır. Necə ki, İbn Abbas radiyallahu anhu deyir. Bu yuxusun kahinlərə danışır. Kahinlər deyirlər ki, Bənu İsraildən bir nəfər səbəb olacaq ki, sənin mülkünü əlindən alsın və səni öldürsün. Və Fron qorxuya düşür. Və əmr edir ki, Bənu İsraildən olan bütün oğlan uşaqlarını öldürsünlər. Və alimlər deyirlər ki, Fron o uşaqları üç cür öldürürdü. Birinci, uşaqlar dünyaya gələn kimi onların başlarını kəsirdilər. Necə ki, qoyunu kəsirlər, elə başlarını kəsirmişlər. İkinci, körpə uşaqları daşqalaq edib öldürürmüşlər. Üçüncüsü isə, bəzi alimlər deyirlər ki, qarınlarını sıxıb öldürürdülər, bəziləri deyir ki, bellərini sındırırmışlar. Və beləcə, Fron 12 min uşaq öldürür. 12 min uşaq öldürür. Və qiptilərdən irəli gedən bir nəfər gəlir Fırona şikayət edir ki, ey Fıron deyir, artıq deyir, Bənu İsrailin kibarları, yəni böyük şəxsləri dünyasını dəyişirlər, ölürlər. Və gəncləri də biz öldürürük, körpələri də biz öldürürük. Və bizlərə heç kim xidmət etməyəcək bundan sonra. Çünki Fıron Bənu İsraili zəlil duruma salmışdı. Zəlil haldaydılar onlar. Bəzilərin Əkinçiliyə ayırmışdılar, bəzilərin bina işlərinə, yəni tikindi işlərinə ayırmışdılar, bəzilərin heyvandarlığa ayırmışdılar, bəzilərin mədən işlərinə ayırmışdılar. Yəni, ancaq belə çətin işlərə ayırmışdılar və onlara xidmət edirdilər. Fırona xidmət edirdi Bənu İsrail. Və Fıron əmr edir ki, onu da belə edək, bir il doğulan uşaqlar öldürülsün, ikinci il öldürülməsin. Və beləcə öldürülməyən ilə Harun düşür. Harun Fronun uşaqları öldürülməyən ilinə düşür və Harunu öldürmürlər. Musa isə uşaqları öldürülən ilə düşür. Yəni, artıq yəni Musanı yəni öldürmək lazımdır. Çünki Fron həmin ili bütün uşaqları öldürür. Və məlum hadisədə hər biriniz bilirsiniz, yəni Fronun anası, Musanın anası Musanı bəhrə atır, dənizə atır. Bir yeşik deyək, ağac yeşiyinin içərisində dənizə atır. Və Allah Azza və Cəllə onun qəlbinə və ağlına salır ki, qorxma, uşağını dənizə at, biz onu sənə qaytaracaq. Və onu biz mursəllərdən edəcəyik, yəni biz onu rəsullardan edəcəyik. Musanın anası da iman əhli olduğu üçün Allaha təvəkkül eləyir. Qəlbinə və ağlına gələn Allah Azza və Cəllə vəhidir o. Onun qəlbinə və ağlına gəlir. Allah Azza və Cəllə
həmin o qadının qəlbinə və ağlına salar ki, qorxma at, o da atır. Və ona görə alimlər deyirlər ki, mu su deməkdir. Şə də ağac deməkdir. Yəni, Musa su və ağac deməkdir. Çünki onu harada tapırlar? Ağaclığın içində tapırlar sudan. Ona Musa adı qoyurlar. Yəni, Fronun köməkçiləri onu tapır. Musanı tapır və beləcə Fronun yanında böyür Musa. Və beləcə Fron Musanı böyüdür. Böyüdür, hətta yəni, düşmənin, belə deyək də, Fronun tərəfindən desək, düşmənin böyüdür. Və Allah Azza və Cəllə, necə ki, Quran-ı Kərimdə buyurur, وَإِذْ نَجَّيْنَاكُمْ مِنْ أَلِ فِرْعَوْنَ يَسُومُونَكُمْ سُوءَ الْعَذَابِ Eydir Bənu İsrail, biz sizi Fronun zülmündən qurtardıq, yəni xilas etdik. Fron sizə yəsumunakum, yəni əzab verirdi. Uşaqları öldürürdü. Yüzəbbihunə əbnəəkum, oğlanlarınızı kəsirdilər, öldürürdülər. Və yəstəhyunə nisəəkum. Qızlarınızı isə buraxırdılar, öldürmürdülər. Yəni, qızları kəniz kimi, cariyə kimi, kölə kimi istifadə edirdilər. Və Allah deyir ki, və fi zəlikum bələun min rabbikum azim. Və sizə bu Rəbbinizdən əzəmətli bir bəla idi. Allahdan onlar üçün əzəmətli bir bəla idi. Yəni, Allah Azza və Cəllə Fironun zülmündən Musa və onun qövmün xilas eləyir. Və nə zaman xilas eləyir? O zaman ki, Musa böyüyür, Firon artıq həddin aşır, Ənə Rabbukumul Ələ deyir, mən sizin ən uca Rəbbinizəm deyir. Və Allah Azza və Cəllə Musa və Haruna əmr eləyir ki, gedin Fironun yanına, ona haqqı başa salın. Ona yumşaq söz deyin, لَعَلَّهُ يَتَزَكَّ اَوْ يَخْشَ Bəlkə xatırlayar, bəlkə Allaha qayıdar, bəlkə qorxar. Və beləcə o seyir hadisəsi baş verir. Yəni artıq Firon görür ki, Musanın etdiyi o möcüzə, əsanın əcdaha olması, yəni ilan olması daha doğrusu, ilan olması bu elə belə şey deyil. Yəni Fironun qəlbinə qorxu düşür. Və Allah Azza və Cəllə də Musiya əmr edir ki, Bəni İsraili götürüb axşam şərqə tərəf çıxsınlar. Şərq istiqamətinə yönəlsinlər. Hə, Musa Bəni İsraili götürüb gedir. Təqribən alimlər deyir ki, 6000 nəfər olurlar. Yəni Bəni İsraildən 6000 nəfər olur. Musa onların hamısını götürüb gedir. Və beləliklə gedirlər dənizə yaxınlaşırlar. Qırmızı dənizə. Qırmızı dənizə yaxınlaşırlar. Bu arxadan da artıq Fron xəbər tutur ki, Musa və Bəni İsrail çıxıblar, köç eləyib gedirlər. İndi bəzi alimlər deyirlər ki, Allah Azza və Cəllə qiptlilərin həmin gün başını qatır. Onları bir işlə məşğul edir. Bir işlə məşğul edir və o arada Musa öz qövmü ilə çıxıb gedir. Və Fron xəbər tutandan sonra alimlər deyirlər ki, 700 min qoşunla. 700 min qoşunla Bəni İsrailin arxasıca gedir. Yəni, onları öldürməyə gedir. Təqribən alimlər deyirlər ki, onların 100 mini atlı olur. Yəni, 6 min şəxs öldürmək üçün 700 min şəxs onları təqib edir ki, öldürsün. Və beləcə, Bəni İsrail xəbər tutur ki, arxadan Fron gəlir. Və Bəni İsrail da Frondan əzəmətli şəkildə qorxurmuşlar. Hətta inanmırmışlar ki, Fron nə baxsa ölsün. Fronun ölməyin xəyallarına gətirilmişlər. Yəni, Valid ibn Musabın ölməyin xəyallarına gətirilmişlər. Yəni, əzəmətli şəkildə ondan qorxurmuşlar. Və Musaya deyirlər ki, ey Musa, qarşımızda dəniz, arxamızda da Fron. Getsək həlak olacağıq, dənizdə boğulacağıq, qalsaq da Fron bizi məhv edəcək. Fron bizi darmadağın edəcək. Və Musa deyir ki, Rəbbim mənimlədir və o mənə doğru yol göstərəcəkdir. Və Allah əmr edir ki, ey Musa, əsanı dənizə vur. Əsanı dənizə vurur və dəniz bilirsiniz, 12 yerə ayrılır. Allah Azza və Cəllə günəşi yaxınlaşdırır, külək göndərir və qufquru edir həmin məkanı. Qufquru edir ki, Bəni İsrail
qorxmasın, daxil olsun dənizə. Hətta deyir, Allah Azza və Cəllə dənizi elə ayırır ki, yekə həcmli dağlar kimi, aralarında mərhələ-mərhələ dağlar kimi Allah Azza və Cəllə dənizi ayırır. Yəni, Allah Azza və Cəllənin əlində asan bir şeydir. Dənizlər də Allahın məxluqudur. Allah əmr eləyir, onlar da Bəni İsrailə yol verirlər. Və Bəni İsrail dənizə daxil olduqda hüzn onları basır. Deyir, qardaşlarımız məhv oldu. Onlar da dənizə daxil oldular, biz də dənizə daxil olduq, onlar məhv oldu. Allah Azza və Cəllə onların qəlbinin o hüznə aparmaq üçün onları bir-birinə göstərir. O yekə hündür, belə ləpəli, o dağ kimi olan ləpələrdən onları bir-birinə göstərir və bir-birlərinə səslərini eşitdirir. Bir-birlərinə səslərini eşitdirir. Artıq Firavun gəlir, görür ki, Musa və qövmü dənizə daxil olub. Yəni, əzəmətli bir hadisədir. Və Aşura günü də müsəlmanlar ona görə oruç tuturlar. Yəni, Allah Azza və Cəllə həmin günü əzəmətli möcüzələr göstərib. Yəni, öz müxlis qullarına, öz peyğəmbərlərinə Allah Azza və Cəllə yardım edib. Yəni, təsəvvür edin, 12 uşaq öldürəsən, qadınları istədiyin kimi istifadə edəsən, və bundan xilas olandan sonra Bəni İsrail şükür əlaməti olaraq yəni oruç tutublar. Allaha təşəkkür əlaməti olaraq yəni oruç tutublar. Və beləcə, əziz qardaşlar, Firavun gəlir, hətta Həmən də onunla birlikdə gəlirlər. Görürlər ki, Musa və qövmü dənizə daxil olur. Qibtilər deyirlər ki, ey Firavun, sən Rəbb iddiasındasan, deyirsən, mən Rəbbəm də. Musa daxil oldu, Musanın peyğəmbər olduğuna inanmırdılar. Musa da peyğəmbərlik iddiasındadır, o daxil oldu, sən də rəbli iddiasındasan, sən də daxil ol. Firavun qorxuya düşür, dənizə daxil olmaq istəmir, qorxur. Və beləcə alimlər deyirlər ki, Qətədə və qeyrlər deyirlər ki, Cibril əleyhissalam gəlir. Cibril əleyhissalam atla gəlir, hansı ki o at, yəni belə dişi at olur, dişi at olur. Gəlir ki, onların atlarını çəksin öz tərəfinə. O atın müəyyən vaxtı olur. Həmin o atı digər atlar görəndə onun üzərinə hücum eləyirlər. Yəni, onunla yaxın olmaq istəyirlər o ata. Və bütün atlar düşür Cibril əleyhissalamın atının arxasına. Arxadan da Mikail əleyhissalam gəlir. Mikail əleyhissalam gəlir, onları deyir, siz də gedin, siz də gedin, təşviq eləyir dənizə salmaq üçün. Və bunların hamısını salırlar dənizə. Salırlar dənizə. Artıq Firavun görəndə, yəni o hadisəni görəndə deyir ki, mən deyir, Bəni İsrailin Rəbbinə iman gətirdim. Bəzi alimlər deyirlər ki, Firavun onu dilində yox, qəlbində deyir. Çünki Tirmizinin rivayətində keçən hədisdə Cibril əleyhissalam deyir ki, Firavun Lə iləhə illallah kəlməsini demək istədikdə mən onun ağzına palçıq tıxadım. Bir rivayətdə də o dəniz otları tıxadım ki, o kəlməni deməsin. Çünki Cibril əleyhissalam çox qəzəblənmişdi Firavuna. Rəbli iddiasında, körpə uşaqları öldürmək, qızlar və s. yəni məhv eləmək, insanları çox aşağılamaq, ilahlıq iddiasında olmaq. Yəni, çox qəzəbləndirmişdi yəni Cibril əleyhissalamı. Cibril əleyhissalam yosunu və bir rivayətdə də palçığı ağzına tıxayır ki, o kəlməni söyləməsin. Qorxur ki, Allah Azza və Cəllənin rəhməti Firavuna gələr. Yəni, belə bir zalim insana, zülümkər insana, qatil insana qorxur ki, Allahın rəhməti gələr, o kəlməni söyləyər, Allah da onu bağışlayar, onun ağzını yumur Cibril əleyhissalam. Hətta o kəlməni söyləməsin. Düz Cibril əleyhissalam yəni, öz başından heç bir şey etməz. Yəni, Allahın əmri ilə mələklər hər bir şey edirlər. Hətta Allah Azza və Cəllə ona nəsib eləmir, yəni o tövbəni nəsib eləmir. Hətta bəzi alimlər deyirlər ki, orada tövbə etsəydi belə. Yəni, həqiqi şəkildə, yəni, dili ilə və qəlbi ilə təsdiqləsəydi də, Allahın əzabını görəndən sonra ona heç bir faydası olmayacaqdı. Çünki Allahın əzabını görüb artıq ölüm anındadır. Artıq əcəli yaxındır. Yəni, bir göz qırpımında əcəl ona gələcəkdir. Artıq Firavun hər şeyi bilir, hər şeyi görür. Və hətta tövbə eləsəydi belə, Allahın əzabını görəndən sonra ona heç bir faydası yəni, olmayacaqdır. Və Allah Azza və Cəllə buyurur ki,
Əz qardaşlar, axırda buyurur ki, Və iz fəraqnə bikumul bahra. Biz, ey Bənu İsrail, sizin üçün dənizi yardıq. Fə əncəynəkum. Və sizi oradan xilas etdik. Bu bir neymət. Dənizi yarıb xilas etdik. İkinci isə, Və ağraqnə ələ fıraun. Və fıraun və onun tabiyyətlərin suda boğduq. Və əntum tanzurun. Və siz dənizin o tərəfindən onların ölümünə baxırdınız. Və alimlər deyirlər ki, hətta rivayətlərdə gəlir ki, Bənu İsrail Fıraunun ölümünə inanmaq istəmir. Fıraun ölümünə inanmaq istəmədiyi üçün Allah Fıraunun ölümün Bənu İsrailə göstərir. Yəni, Fıraunu necə boğduğunu Bənu İsrailə göstərir ki, baxın, biz Fıraunu gözünüzün önündə boğuruq. İlahlıq iddiasında olan bir şəxsi biz boğuruq. Necə zəlilcəsinə, necə fəqir bir insandır, möhtaz bir insandır. Hansı ki, insanlar onu şişirdmişdilər, onu ilahlaşdırmışdılar və biz onu gözünüzün önündə məhv eləyirik. Və bu rivayətlərdə gəlib ki, Allah Azza və Cəllə Fıraunun boğmağını göstərir və Fıraunun qalxanını saxlayır. Qalxanın cəsədi ilə birlikdə qalxanı saxlayır ki, hətta Bənu İsrail gözü ilə görsün ki, biz Fıraunu məhv elədik. Çünki o qədər qəlblərində Fıraundan qorxurdular, şiddətli şəkildə Fıraundan qorxurdular. Və Allah Azza və Cəllə xilas eləyir, dənizi yararaq Bənu İsraili xilas eləyir. Sonra Allah Azza və Cəllə buyurur ki, Və iz vaədnə Musə ərbəinə leylətən. Biz Musadan 40 gecə vəd aldıq. Yəni, Musa və qövmü xilas olduqdan sonra, Fronun bütün qənimətlərin götürdükdən sonra, onların arasında bir hökum vermək lazımdır. Musa da Allah ona vəd eləyir, hətta Allahla görüşsün və onlara bir furqan gətirsin. Yəni, haqqı batildən ayıran bir kitab gətirsin ki, Bənu İsrail bir müşkülə düşdükdə, bir çətinliyə düşdükdə dönüş yerləri olsun, bir kitab olsun, hətta o kitabla hökum verilsin. Və Allah Azza və Cəllə Musadan vəd alır. Alimlər deyirlər ki, 30 gün Zulqaydədən, 10 gündə Zulhiccədən, yəni 40 gün. Əslində bu vəd, yəni vəid 30 gün olur. 30 gün olur. Və Bənu İsrailə də Musa deyir ki, 30 gündən sonra biz görüşəcəyik. Sonra Allah Azza və Cəllə Bənu İsrailə imtihan etmək üçün 10 gündə artırır. Yəni o günü, görüş günün 40 gün təyin edir. Və Allah Azza və Cəllə buyurur ki, وَاِذْ وَاَدْنَ مُوسَ اَرْبَعِينَ لَيْلَةً ثُمَّ اتَّخَذْتُمُ الْاِجْلَ مِنْ بَعْدِهِ Biz Musadan 40 gün vəd aldıqdan sonra siz buzova sitayiş etdiniz, buzova ibadət etdiniz. Ey Bənu İsrail, biz sizi Fıraundan qurtardıq, dənizi yardıq, keçirtdik. Bu qədər həqiqəti gördünüz, bu qədər möcüzələri gördünüz. Və sonra gedib buzova sitayiş edirsiniz. Bir inəyə sitayiş edirsiniz. Və əntum zalimun. Həqiqətən siz zalimlərdənsiniz. Və təfsir alimlər deyirlər ki, Musa vəd alır Allahdan. Qayıtdıqdan sonra o həmin müddətdə Samiri Mixa adlı şəxs. Mixa adlı şəxs. Və Bənu İsrail rivayətidir, İbn Abbas və digər rivayət edirlər ki, Cibril əleyhissalam gələndə onun atının torpaqları, atının ayağından çıxan deyil, torpaqları bir şey atdıqda dəyişilərdir həmin şey. Onun ayağının atından çıxan torpaqları bir şey atdıqda həmin şey dəyişilərmiş. Yəni, Cibril əleyhissalamın atının dalından çıxan o torpaqları atdıqdan, düzdür, bu Bənu İsraildir, biz onları nə təsdiq edirik, nə də yalanlayırıq. Sadəcə bir rivayətdir, İbn Abbas və digərlər rivayət edib. Deyir, Mixa adlı şəxs o torpaqdan götürür və Fıraundan toplanmış bütün o xəzinələr ki, yoxdur. O xəzinələr, qızıllar və s. Hamısını toplarlar bir yerə. Bir rivayətdə deyirlər ki, bunları bastırağın, Musa gələndən sonra hökum verər. Necə ki, Rasulullah s.a.v. buyurur ki, mən digər peyğəmbərlərdən altı şeylə fərqləndim. Əvvəlki peyğəmbərlərə
düşməndən qalan mal-mülk haram idi. Bizim Peyğəmbərimizə o halal edildi. Onlar bilmirlər Firavundan qalan mal-mülkü neynəsinlər. Və bir vaxtdə Harun deyir ki, onu bastıraq, Musa gələndən sonra hökm verər. Bir vaxtdə də Mixa. Mixa da səmiri olur və buzova sitayiş eləyənlərdən olur Mixa. Və Mixa deyir, burada hilə edir. O torpaqdan atır həmin o qızların o xəzinənin içərisində. Və oradan bir buzov olur, buzov. Sərt çıxardan buzov. Və Mixa deyir ki, Musa sizi unutdu. Musa sizi unutdu və Musa və ilahı sizi unutdu. Gəlməyəcək. Bizim həqiqətən ilahımız bu, buzovdur. O səhv çıxardan buzovdur. Və Bənu İsrail başlayır bu buzova ibadət eləməyə. Bir vaxtda gəlir ki, hamısı buzova ibadət eləyir, yalnız Harundan başqa. Bir vaxtda da gəlir ki, 12 min şəxs ibadət eləyir ona, qalanları ibadət eləmir. 12 min ibadət eləyir, qalanları ibadət eləmir. Nəsə, daha doğru Allah-u Alim, hamısı ibadət eləyir Harundan başqa. Bir buzov. Bu, Quran-ı Kerimdə keçən bir ayədir. Yəni, ثُمَّتْ تَخَصْتُمُ الْعِجْلَ مِنْ بَعْدِهِ Musadan sonra siz buzovu ilah götürdünüz. Buzova ibadət etməyə başladınız. Məxluqa ibadət eləməyə başladınız. Allah-u Akbar. Həqiqətən də o qədər möcüzədən sonra Musanın 40 gün ayrılması, 30 gün onlara vəd verməsi və onun üzərinə 10 gün gəlinməsi Bəni İsraili neynədi? Fitnələrdə artıq Bəni İsraili sarsıldı. Dözə bilmədi, səbir edə bilmədi. 10 gün səbir edə bilmədi ki, Musa aleyhisselam gəlsin. Və o buzova ibadət edirlər, etikaf edirlər, başlayırlar buzova ibadət eləməyə. Sonra Allah Azza və Cəla buyurur ki, ثُمَّ أَفَوْنَ أَنْكُمْ مِنْ بَعْدِ ذَٰلِكَ لَعَلَّكُمْ تَشْكُرُونَ Və biz deyir, bundan sonra sizi əff etdik, bəlkə şükür edəsiniz. Buzova ibadət etdiniz, biz sizi əff etdik. Buzova ibadət edəndən sonra bəlkə şükür edəsiniz. Və düzdür, burada hadisələr olur. Allah onları necə bağışlayır? Deməli, əziz qardaşlar, Musa aleyhisselam gəlir, ey qövmüm, siz öz nəfsinizə zülüm etdiniz, buzova istahiş etdiniz, Allaha tövbə edin və özünüzü öldürün. Bu sizin üçün Rəbbiniz yanında daha xeyirlidir, həqiqətən o bağışlayandır və rəhimlidir. Yəni, tövbələr qəbul edəndir və rəhimlidir. Yəni, Allah Azza və Cəllə onlara əmr edir ki, bir-birlərin öldürsünlər. Yəni, bir-birlərin öldürsünlər ki, Allah onları bağışlasın. Və onlar həqiqətən də tövbə eləmək istəyirlər. Yəni, sidq qəlbdən buzova ibadət etdikdən sonra tövbə etmək istəyirlər. Və Musa deyir ki, bir-birinizi öldürün. Təqribən 6.000 şəxs. 6.000, bəzi alimlərdə 7.000 şəxs. Bunlar bir-birini öldürməlidir. Çünki ayədə keçir ki, faqtulu ənfusəkum. Bir-birinizi öldürün. Və gündüz olur, Bənu İsrail deyir ki, ey Musa, biri qardaşım, biri əmim, biri atam, biri övladım. Biz bir-birimizi necə öldürək? Əlimiz gəlmir axı bir-birimizi öldürməyə. Allah Azza və Cəllə o səhəb göndərir, bulud göndərir, qara bulud göndərir, bulud onları bürüyür. Bulud onları bürüyür ki, hətta bir-birlərin tanımasınlar. Və beləcə qətl başlayır. Başlayırlar bir-birlərini öldürməyə. Sonra Musa və Harun zəlil şəkildə ağlaya-ağlaya yalvarırlar ki, Ya Rab, Bəni İsraildən heç kim qalmadı, Ya Rab, Bəni İsraildən heç kim qalmadı. Axşama qədər davam edir. Yəni, həmin döyüş axşama qədər davam edir. Bir-birini öldürürlər, bəlkə bir qardaşın, biri anasının, biri atasının, nə bilim, kim kimə? Lə həvlə və lə quvvət əllə bil. Ona görə Allah Azza və Cəllə buyurur ki, bundan sonra biz sizi əff etdik. Bəlkə təşəkkür edəsiniz. Və Musa və Harun ağlayır, Allaha yalvarır, hətta Allah bitirsin. Bitirsin.
Allah Azze ve Celle bitirir. Ve bitirir. Təqribən bəzi alimler deyirlər ki, 6000'dən 2000 civarında adam kalır təqribən. 2000 civarında adam kalır. Qalanları hamısı ölür. Ve Allah Azze ve Celle rivayetlerde gelir ki, Firavuna deyir ki, estağfurullah, Musa aleyhisselama deyir ki, üzülmə. Onlardan ölənlər şəhid, qalanlar isə tövbələri qəbul olunandır. Kim öldüsə, onlar şəhiddirlər. Kim qaldısa, onlar da tövbələri qəbul olunub, bağışlanan yəni, olublar. Yəni, bu qədər Allah Azze ve Celle onlara nimət verdikdən sonra dəniz yarması, Firavundan qurtulmaq və sonra buzova ibadət etmək, sonra Allah onları bağışlayır. Qullarını bağışlayır. Amma Bənu İsrail yenə də həddini aşır. İndi bu ayədə əziz qardaşlar digər ayədə isə Musa Allahla görüşə gedir yenə. Və ona əmr olunur ki, qövmündən ən xalis, ən imanlı şəxsləri gətirsin. Musa o qədər adamın içərisindən 70 nəfər adam seçir. Yəni, Bənu İsrailin irəlidə gedənlərindən 70 nəfər adam seçir. Öndə gedənlər, axsaqqallar, imanlılar, təqvalılar. Bunları seçir. Və Allahla görüşə gedirlər. Və bu anda Bənu İsrailin o irəlidə gedənlər Musaya deyirlər ki, Allahı görməyincə biz sənə iman etməyəcək. Bunların zalimliğine bak. Deyirlər ki, Allah'ı görməyincə biz sənə iman etməyəcəyik. Allah Azze ve Celle ildırımla onları öldürür. Anında da. Anında onları öldürür. İkinci bir söz demədən onları Allah Azze ve Celle öldürür. Bu qədər şeydən sonra siz nə istəyirsiniz? Anında öldürür Allah Azze ve Celle onları. Musa yenə hüzünlü şəkildə, ya Rab, mən Bənu İsrailə nə deyəcəm? Mən Bənu İsrailin ən irəli gedənlərini gətirdim. Ən böyüklərini gətirdim, axsaqqallarını gətirdim. Gedib deyəcəm ki, Allah onları öldürdü. Mən sənin Rəbbin onları öldürdü deyəcəm. Hüzünlənir Musa. Bilirsiniz, Musa Allahdan çox şey istəyir. Ya Rab, səni görmək istəyirəm. Ya Rab, kafirin canını necə almaq istəyirəm, onu görmək istəyirəm. Ya Rab, mənə elə bir kəlmə öyrət ki, onu yalnız mən bilim. Və yaxud o elm məsələsində görüşməsi Kaf surəsində keçən hadisə. Yəni Musa əleyhissalam çox şey istəyən olub. Çox şey istəyib Allah Azza və Cəllədən. Həm də himməli bir insan olub. O məlum məsələdə Kaf surəsində indi bəziləri deyir o salih bir kişi ilə görüşməsi, bəziləri Xıdır ilə görüşməsi. Allahu alim. Yəni həmin o salih şəxs Musadan yəni elmli olması, yəni Musa yəni elə bilir ki, yer üzərində ən elmli odur. Amma ondan da elmli bir şəxsin olması müəyyən bir məsələdə. Yəni, Musa aleyhisselam həmişə təkidlə Allahdan nəsə istəyib. Bu anda da Allahdan istəyir ki, ya Rab, mən gedib Bənu İsrailə heç nə deyə bilmərəm. Və Allah Azza və Cəllə, Allah Azza və Cəllə onları dirildir. Bunlar hamısı həqiqətdir. Yəni, Bəqərə surəsinin keçən ayətlərdir. Yəni, belə əfsanə deyil, nağıl deyil. Allah Azza və Cəllə onları dirildir. Bəzi alimlər deyirlər ki, onların yəni, əcəli gəlməmişdi. Allah Azze ve Celle onları öldürmüşdü orada, amma onların əcəli gəlməmişdi. Allah Azze ve Celle onları diriltdi ki, onlar yaşasın əcəllərində ölsünlər. Yəni, əziz qardaşlar, Allahu Akbar, yəni, Bənu İsrailin etdiyi yəni, hərəkətləri görürsünüz. Allah Azze ve Celle'nin o bağışlamağını görürsünüz. Allah Azze ve Celle onlara nimətlərini görürsünüz. Və İbn-i Seymi Rahmanullah buyurur ki, bizdən əvvəlki ümmətlərə gələn o hadisələr bizim də başımıza gələ bilərdi. İndi bizim də övladlarımızı gözümüzün qabağında öldürə bilərdilər. Qadınlarımızı sağ saxlayıb onlardan istifadə edə bilərdilər. Nə deyirdir bu əzəmətli bir imtihandır. Allah Azze ve Celle deyir, bizləri belə imtihandan imtihan eləndir. Həqiqətən də yəni buna gücümüz çatmaz, qüvvəmiz çatmaz. Adi, bəsit şeylərə bir dənə zəncə biz, məsələn, ola bilər ki, məsələn, insanlıqda qəlbimizə qorxu düşsün. Kimsə bizə yolda söz desin, qəlbimiz qorxuya düşsün. Və şeytanın
o səsləriylə, vəsvəsələrlə bəlkə qəlbimiz qorxuya düşür. Halbuki heç bir şey yoxdur. Cəmaət ölümlə belə o çabalaşır, ölümlə üzbə üzdür. Yəni, təmkinlidirlər, möhkəmdirlər, arxasıca 700 min qoşun gəlir. Deyir, Rəbbim mənimlədir, o mənə doğru yol göstərəcək. Lə həvlə və lə qüvvət elə billə. Və İbn-i Seymi Rəhməhullah buyurur ki, və beləcə Bədir savaşı, Uhud savaşı, Xəndək savaşı, bunlar hamısı deyir, bizim qələbəmizdir. Tək sahabələrin qələbəsi yox, bu ümmətin qələbəsidir. Bizim qələbəmizdir, hamımızın qələbəsidir. Allah Azza və Cəllə o, həmin o döyüşləri bizlər üçün müsəlmanlara qalibiyyət verib. Bizlər üçün Allah Azza və Cəllə müşrikləri məhv edib. Əks halda biz nə bilirdik, İslam nədir, din nədir, iman nədir, kitab nədir, peyğəmbər nədir? O döyüşlərdə intisar olmasaydı, yəni qalibiyyət olmasaydı, bu gün bizə İslam gəlib çatmaz, Allahın dini gəlib bizə çatmaz. Və bu nemətlərə görə Allaha daim şükür etməliyik. Və biz, əziz qardaşlar, Aşura günü də orucu bu səbəbə görə tuturuq. Peyğəmbər sallallahu əleyhi və səlləm gəlir Mədinəyə, görür ki, Bənu İsrail oruç tutur və səbəbini soruşur. Deyirlər ki, bu günləri, yəni Məhərrəm ayının 10-u günü Allah Fironun zülmündən müsəlmanları qurtarmışdır. O zülüm də bizə adi gəlir, bəsit gəlir. Halbuki 12 min uşaq ölməsi, özə daşqalaq eləyib öldürmək, doğan uşaq daşqalaq eləyib öldürmək olar. Yenicə dünyaya gələn uşağın başını kəsmək olar. Uşaqların belini sındırıb, körpə uşaq dünyaya yeni gəlib, bir gündür, iki gündür. Yəni onları, yəni subhanallah, öldürmək olar. Bu, Bəni İsrail üçün əzəmətli bir neymət olur. Əzəmətli bir neymət olur ki, həmin günü deyir, Məhərrəm ayının 10-u günü, aləmlərin Rəbbi olan Allah Azza və Cəllə Fironun zülmündən Bəni İsraili qurtarmışdır. Və biz də həmin günü Allaha təşəkkür əlaməti olaraq oruç tuturuq. Rasulullah sallallahu aleyhi və sələm buyurur ki, Musa bizə sizdən daha yaxındır. Peyğəmbər sallallahu aleyhi və sələm sahabələrinə əmr edir ki, həmin günü oruç tutsunlar. Yəni, biz hansısa bir hadisəyə görə, indi bəzi İslama nisbət olunan firqələr deyirlər ki, filan kəslər Aşura günü oruç tutur. Biz bunu Peyğəmbər sallallahu aleyhi və sələm bizə əmr etdiyi üçün tuturuq. Onun sahabələri bu əməli etdiyi üçün tuturuq. Və Hüseyn ibn Ali və Ali ibn Əbi Talib və digər əhl-i beytdən olan şəxslər hamısı Aşura günü oruç tutublar. Və Məhərrəm ayının 10-u günü yəni Bəni İsraildən qalıb. Yəni Bəni İsraildən qalıb. Yəni Aşura günü Hüseyn ibn Əlinin Kərbalada olan döyüşünə görə deyil, döyüşünə görə xüsusləşdirilib oruç tutulmur. Hüseyn ibn Əlidən də əsrlər öncə olan bir hadisədir. Əzəmətli bir hadisədir. Bu aləmlərin Rəbbinin Musa aleyhissalama göstərdiyi o möcüzəni və Bəni İsraili xilas etməsi və bizim üçün də bir ibrət olması üçün və biz həmin günü Allaha təşəkkür olaraq oruç tuturuq. Allah Azza və Cəllə bizə iştifa edənlərdən etsin. Sübhanəkə Allahu bihamdik. Əşhədən lə iləhə illə ənt. Əstəxfirukə və tubulik.